Salam. Real TV-də Azərbaycanın xalq artisti Azər Zeynəvovun profilidir. Azər müəllim hər vaxtınız xeyir. Hər vaxtınız xeyir olsun. Ümumiyyətlə profil layihəsində və mən deyərdim ki, Real TV-də ilk görüşümüzdü. Bəli. Azər müəllim nə ilə məşğulsunuz indi? E, nə edirsiniz? İndi hal-hazırda e, bilirsiniz ki, pandemiya dövrüdür. Lakin biz e, bir müəllim olaraq Eyni zamanda mən e, Milli Konservatoriyanın kafedra müdürü olaraq e, tələbələrimizin imtihan qabağı e, o çalışmaları ki var, onları qiymətləndirməklə məşğuluq. Lent yazılara baxırıq, onların çəkilişlərini ki bizə göndərirlər, ona baxıb qiymət qoyuruq. Başqa cür bizim işimiz yoxsa alınmır. Onlayn qaydada alınır mı mu? musiqi ee, kimi bir istedad tələb edən sənətini bax bucür şəxsən ə, bizə edilməsi. Şəxsən bizim məsələn vokal ixtisasına onlayn dərs heçcür yaramır. Çox böyük çətinliklər içindəyik. Amma e, yolunu belə e, müəyyənləşdirib tapırıq ki, tələbələr ifa edirlər, konsert master çalar, göndərir tələbəyə, tələbə evində onu ifa eləyir sora göndərir bizə biz həmin materiala baxıb onu qiymətləndiririk. Azər müəmm, niyə məs musiqiçi? Yəni sizin ailənizdə musiqiçi olmayıb? Olmayıb. Yəni məs musiqiçi. Və mədə valideynləriniz, ya atanız təbqi göstərirdimi məs musiqi sənətinə doğru gedəndə? Yox. Xüsusi bir təbqi göstərmədilər. Amma etiraz edirlər. Təbii ki, hər bir ata-ana öz fikrini söyləyir. Eee mənə də fikir söyləyirlər ki, bu peşəyə getmək daha uyğun olar, bu peşəni seçməyin uyğun olar. Amma elə oldu ki, mən öncə e, kino rejisoru olmaq arzusunda oldum. İncə Sənət Universitetinə daxil oldum, dram rejissorluğu şöbəsinə. Amma e, oranı bitirəndən sonra musiqi üstələdim. Mən öncədən fortopiyana ilə məşğul olmuşdum. Elə oldu ki, mən elə e, incə sənət institutunda rejissorluq təhsil oxuduğum dövrlərdə də eyni zamanda əskerlikdə olduğum dövrlərdə də mən musiqi ilə məşğuldum. Hətta mən e, bir, zaman, bir ansambl də qurmuşdum əskerlikdə olduğum zaman, hərbi hissədə bir ansambl yaratdım, orada da oxumağa başladım. Amma e, Qaydandan sonra bu işə o qədər də ciddi yanaşmırdım. Yəni düşünürdüm ki bu ötəri bir şey idi. Lakin dostlarım, musiqiçi dostlarım vardı. Onlar məni dinləyəndən sonra məndən mənə bu işlə ciddi məşğul olmağı tövsiyə etdilər və mən də bu işin ardınca getdim. İncə Sənət Universitetini bitirəndən sonra Bakı Musiqi Akademiyasına daxil oldum. Sonra xarici getdim. Sonra 2 il də, bəli, siz dediyiniz kimi, 2 il də İtaliyada təhsil aldım vokal üzrə. Və qaydandan sonra artıq opera teatrında işə başladım. Hazır müəllim, 2 il İtaliyada oxudunuz. Hansı fərqləri gördüz? Bax, bizim təhsil sistemi ilə, bizim musiqi təhsil sistemi ilə İtaliyanın ə, musiqi təhsili arasında, yəni yerlə göy qədər idimi fərqlər, yoxsa ə, biz də o səviyyəyə qalxmışıq təbii səbəblə? Bilirsinizmi, e, amma tədris başqa prosesdir. E, başa düşdüm fikrinizi. E, Vokal sənəti elə bir sənətdir ki, onsuz da Burda da biz dərs alanda və dərs deyəndə İtaliya məktəbi ilə dərs deyirik. Çünki vokal sənətinin klassik vokalın beşi İtaliyadır. Və biz də e, və bizdə olan müəllimlər də hər biri e, İtaliya məktəbi ilə dərs deyirlər. Ona görə də mənim İtaliyaya gedib düşməyim belə e, bir siz necə deyim? E, O qədər də böyük bir fərq deyildi. Sadəcə olaraq hər şeyi özəyindən öyrənmək bu daha daha doğrudur, daha xeyirvericidir. Məsələn bizə bir e, dirjyor gəlmişdi İtaliyadan. Traviata operasını bizdən hazırladı. Orda bir səhnə var. İndi mən bu dəqiqə onu oxuyub göstərə bilməyəcəm. Orda bir səhnə var. Nəfəsin bir məqamda alınması bütün hər şeyi dəyişir ax həmin onu həmin italyan dirjoru mənə dedi. Çünki mən özüm hələ o o, o gələnə qədər onun e, incəliyini bilmirdim. Yəni orijinaldan öyrənmək daha xeyir verir. Bu bir faktdır mən sizə Bəli. dedi. Bəli. Azar mənim operaya nə qədər bu gün bizdə tələbat var sizcə? O o mənada e, bu barədə danışmaq bir qədər çətindir, amma mən sizə bir faktı deyim ki, bizim e, hər zaman opera e, tamaşalarımızda insanlar gəlirlər, seyr elirlər. Düzdür, onların içində xarici vətəndaşlar da var, amma xeyli bizim öz vətəndaşlarımız da var. Yəni biz özümüz nə dərəcədə, ah, başqa cür qoyaq sualı, operanın kökündə də vokal dayanır, elbet. Nə qədər bizdə bu gün xalis vokal sənətində bir tələbatı var. Gəlin köfründən başlayaq. Xalis vokal sənətinə bax siz özünüz də pedaqoqсуз müşahidə edirsiniz. Yo, tələbat əlbəttə ki var. Bir siz e, siz yəni demək istəyirsiniz ki, opera sənətini sevən insanlar nə qədərdir ki? Yo, bu gün cəmiyyət nə dərəcədə tələbatlıdır? Bax bu. E, Sahaydır. E, mən sizə deyim ki, operanı sevən insanlar var. Aha. Mənə belə gəlir ki, e, e, daha maraqlı Opera əsərləri səhnələşdirilməlidir. Daha çox opera əsərləri səhnələşdirilməlidir. Bax, e, mədəniyyətə e, xüsusi, xüsusilə də opera sənətinə xüsusi diqqət birə beş artırılmalıdır. Yəni hər şey büdcədən asılıdır, yoxsa potensialdan da? Məsələn, bizdə var mı potensiallar? Mənə birə gəlir ki, e, maraqlı tamaşaçılar hazırlandıqca e, potensiallar da artacaq diqqət də artacaq. Yəni tamaşaçı diqqəti daha da artır olacaq. Məsələn, nə üçün bizim insanlar var ki, gedib Avropada xüsusi gedib təyyarə ilə uçub tamaşalara baxırlar. Var belə insanlar. Deməli, burada da o şəraiti yaratmaq olar. Maraq dairəsi var. Niyə görə operada sonra fəaliyyətinizi davam etdirməzsiniz? Niyə bən? etdirmədim? Etdirirəm. Etdirirsiniz. Bəli. Bu gün də etdirirsiniz. Bəli. Yəni bu gün hansı obrazla çıxış eləyirsiz, yoxsa necə? Mənim oynadığım ə, 8 obrazı var, baş rollardı hamısı. Və bu gün də gedir olar. Bu gün təbii ki, bu gün yetmir, yəni, bəli, amma gedir. Ümumi bir mövsümün proqramına baxanda, yəni bəli. var, yəni ayana şəkildə olmasa da. Azər Zeynalov Azərbaycan, azərbaycan musiqi sənətinə nə verib? Bax, özünüz özünüzə hesabat verəndə nə görürsüz, Azər müəllim? Mən ə, Hər zaman çalışmışam ki, öz xidmətimdə olum. Və hesab elirəm ki, e, Azərbaycan tamaşaçısının qarşısında da alınım açıqdır. Çünki mən bu sənəti e, dərindən öyrənməyə çalışmışam. Bilmirəm nə qədər hələ onu əks eləmişəm, öyrənmişəm. Ammacaq hər zaman mənim borcum olub ki, mən onu dərindən öyrənib. Hər zaman üzərimdə çalışmışam və borcumu da yerinə yetirməyə çalışmışam. Eee, amma e, yenə də onu deyə bilmərəm ki, e, onu hansı həddə edə bilmişəm. Əlbəttə ki, məndən yaxşılar da var, məndən zəiflər də var. Bunu e, heç heç kəs inkar e, şey konkret deyə bilməz ki, mən zirvədəyəm və ya da mən aşağıdayam. Mən çalışmışam ki, öz borcumu vətən qarşısında, ölkəmiz qarşısında, xalqımız qarşısında. Yəni mənim mə məqsədim bu olub ki, daim e, olduğum peşəni insanlara yaxşı formada çatdırım və o məsuliyyəti də hərəkət etmişəm üzərimdə. İndi siz mənə sual verdiyiniz üçün Yox, mən özümdən danışmağa Albetda. Bax bu əslında bir hesabat ə, xarakterli bir sualdır. Ə. Biz hamımız xidmət göstəririk. Amma bu xidmətin E dəyəri o zaman bilinir ki bizim o çalıştığımız ünvan ki var insanlar. Onlar eee sənin bir sənətkar kimi verdiyini tam qəbul edə bilirlər. Yəni bizim məqsədimiz odur ki, həm gözəl əsərlər bəxş eləyək ki, bu eee mədəniyyət tarixində qalsın xarici ölkəyə gedərkən ölkəmizin mədəniyyətini layiqincə təmsil etmək bu da bizim əsas borcumuzdur. Həm də onu demək istəyirəm ki, yaratdığımız əsərlər bir örnək kimi, örnək kimi qalsın ki, gələcək nəsil ondan bəhrələnə bilsin. Yəni yaradıcı nəsildən söhbət gedir. Ondan bəhrələnə bilsin. Əlbəttə ki, bu bizim borcumuzdur. Yenə də deyirəm ki, bunu nə qədər Mən həyata keçirə bilmişəm, bilməmişəm, onu tamaşaçı deyiblər və hələ ki zamanım var. Yəqin ki, bu işi sona qədər çatdırmağa Allah mənə ömür verər. Azər müəllim, özünüzə qarşı nə qədər tənqidçisiniz? Ümidlər. Çox tənqidçiyəm. Mən özümə qarşı tənqidçiyəm, eyni zamanda elə e, tələbələrimə də qarşı tənqidçiyəm ee onlardan necə tələb eləyirəmsə özümdən onlardan 5 qat artıq tələb edirəm. Yəni mən ümumiyyətlə bəyənmədiyiniz özünüzdə təki ya peşə baxımından, ya şəxsi həyat baxımından nələrsə olur bu məsələn. Bax elə o tənqitçi sualının bir nöqtə davamını götürək. Əlbəttə ki, bəyənmədiyim çox hallar olur, amma onların mən hamısını yoluna qoymağa çalışıram. Əgər yoluna qoya bilmirəmsə bu təbii ki yaradıcılıqla bağlıdır. Yoluna qoya bilmirəmsə, o zaman həmin əsərdən ya uzaqlaşaram, e, ya da amma belə şey olmayıb hələ ki. Çünki e, öncədən öhtəmə götürdüyüm əsərlərin öhdəsindən gələ biləcəyime əmin olmuşam. Azər müəmm, ümumiyyətlə özünüzü nə vaxtsa bəstekar kimi ya bilmirəm, ümumiyyətlə musiqi sahəsində sərf ifaçı yox, sərf yaradıcı bir şəxsəm. Düz ömrümdə hamı yaradıcıdır, amma bax bu dediyim istiqamətlər üzrə sınamaq istəmirsinizmi? Bəstekar demək biraz yaxşı çıxmaz, amma musiqini e, yazmışam. E, və bir neçə dəfə də e, televiziyada bu mahnını ifa etmişəm. E, başqa nəğmələrim də var, ancaq onları hələ ki oxumamışam. Planımda var. Nəyə görə məhni yazmağa davam etməmisiniz. Hansı səbəbdən? Yəni özünüzə hazır bilməmisiniz, yoxsa ümumiyyətlə ə, nə bilim, görmürsünüz ki, məsələn, bu sizdə tuta bilmür. Məsələn, bundan sonra bu son həddi, yəni bunu yaratdım, bundan sonra Yoq, elə deyil. Elə deyil. Yəni e, sadəcə olaraq et təvazökarlıqdan. Yox, heç təvazökarlığa da burada e, e, ehtiyac görmürəm. E, sadəcə olaraq indi alınmayıb, zaman yetməyib. Çünki başqa əsərlər də var, başqa işlər də var, ali məktəb var, dərs var filan. Bunlar hamısı bizim vaxtımızı e, alır özünə, cəlb eləyir. Ona görə də yoxsa ki, planımdadır. Mən e, dedim. Tədris prosesindən məşğul olursunuz neçə ildir? Gəlirədiz çıxışınızın əvvəlində. Nəsə sizi qanə eləmir. Bax, sistematik götürəndə qanı edir. Bilirsizmi? Mən sizə deyim ki, dərsin prosesi qanı edir. Hər şey gedişat yaxşıdır. Tələbələrimiz yaxşıdır, ümidvericidirlər. Əlbəttə ki, əlbəttə ki, böyük sənətkarlar 50 ildə bir, 100 ildə bir tək-tək yetişir. O da Allahın qismətidir. Amma biz bir müəllim olaraq hər kəslə fərdi məşğul oluruq və hər kəsdə hansı parlaq tərəfin olduğunu açıqlar eləyib çıxartmağa e, özümüzə borc bilirik. Aha. Ümumiyyətlə neçə ildir məşğul olursunuz tədris prosesilə? Təxminən 20 ilə yaxındır. 20, 20 ildir. 20 ilə yaxındır, vəkalət sənədiylə məşğul olmuşam. Bəli, 2011-ci ildən mən dərs deyirəm, kafedra müdiri kimi, həm də fəaliyyətdəyəm. Hazırman, şəxsi keyfiyyətlərinizə gəlim bu olanaq, necəcə özündən çıxara bilər? Yalanı sevmirəm ya, kimsə yalan danışanda İstəyirəm ki səhv edibsə düzünü etiraf etsin. Mən o adamı bağışlayaram. Amma yalan danışırsa və üstündə də qalırsa onu sevmirəm. Bəs çox vaxt deyirlər, belə eşitmişəm ki, Azər Zeynalov biraz tünd xasiyyət insandır. Qətiyən. Mən həmişə mülayim adam kimi məni tanıyırlar. Mən tünd olub nə nəyə, edəcəyəm ki? Azər müəllim, bu gündən boylananda bax bu günə qədər gəldiyiniz bu yaradıcılıq yolu, sənət yolu deyək. Hansı məqamlara görə təəssüflənirsiniz? Hansı məqamlara görə belə deyək, sevinirsiniz? O sevin, sevinməli olacağınız məqamları dediz əslində. Amma təəssüflənəcəyiniz deyim ki, neqativdir, amma hər halda təəssüfləndiyiniz məqamlar var mı bu gündən boylananda ki, vaxtında onu mən eləmədim. Onda bir kərpiçlə e, qoyulmuş olardı bu yolda. Yəni siz onsuz da biz itirəy-itirəy gedirik. Aha. Mən hesab eləyirəm ki, nə olubsa, bu Allahın yazısıdır. Mən belə baxıram bu işə. Keçmişə görə də heçnə peşmançılıq çəkmirəm. Yəni e, deyim ki, e, hansısa bir yaradıcılıq işində belə oldu, belə oldu. Yox, qətiyyən peşmançılığım yoxdur. İndi nədirsə odur. Eee, sadəcə olaraq yenə də deyirəm, Allahın yazısı kimi baxıram bu işlərin hamısına. Və e, özümü də e, xoşbəxt insan, xoşbəxt yaradıcı hesab eləyirəm. Çünki e, zəhmət çəkmişəm, bunu utanmadan deyirəm və zəhmətimin bəhrəsini də özüm görürəm. Azar məm, İtaliyada oxuduğunuz müddətdə ya sonraki illərdə xariciyə köçmək, orada fəaliyyət göstərməklə bağlı təkliflər oldumu? Bəli, oldu. Qoğlarda gəlin biraz danışaq. Yo bunun hakkında yani ne geniş e, bir yəni, şey. Yani niye olduysa yəqin imtina eləmisiniz təbii ki. Bəli, imtina etdim. Nə üçün? E, yani e, sadəcə darıxmağa görə. Aha. E, müəllimim, öz müəllimim Alman Oswaldo məni işə e, düzəltməyə çalışırdı. Çünki müəllimlər üçün böyük bir prestijdir ki, onun tələbəsi işə düzəlir, teatrə, hansısa bir teatrə işə qəbul olunur və o mənə təklif etdi bunu. Dedi ki, mən çox istəyərdim ki, sən da, e, bu burada e, teatrlardan birində çalışasan. Mən də e, imtina etdim ona görə ki, təkdim, darxırdım, vətənsiz çətindir, Bakısız çətindir. Aləm burdaydı. E, valideynlərim burdaydı və ona görə imtina etdim. Aha, və sonra peşman oldunuzmu imtina et etdiyinizə görə? Mən, Zaman ötdükdən mən sonra Mən açıq deyim ki, e, əslində təxminən bir heç olmazsa bir 5 il qalıb işləmək heç olmasa 5 il qalıb işləmək bu pis olmazdı. Nəyə görə? Həm e, mənim özümün tanınmağım üçün. Həm afişalarda Azer adının qabağında bir Azərbaycan da yaz yazılmağı bu mənə böyük bir qürur verərdi. Bax bunlar olsaydı mənə belə gərdi. Amma insan bir də görsən ki hislərinə e, qurban eləyir nə isə və belə götürsəy peşman deyilsiniz. Yox, e, peşman deyiləm deyəndə e, Allahın yazısı budur. Həyası budur. Yəni taleyə yasına inanırsınız. Ya həm də bilirsizmi? Əlbəttə inanıram. Həm də bilirsizmi? Mən burdan gedəndə Həli. mənim məqsədim, məramım qayıdıb gəlmək və öz teatrımıza, öz vətənimizə xidmət etmək idi. Yəni burada Azərbaycan da qalmaq idi. Mən onu hə he heç nəyə dəyişməzdi. Azər məmnuniyyət edirik. Belə qısa da olsa boylandıq sizin yaradıcılığınız yolunuzda və şəxsi keyfiyyətlərinizdə çavuşduq ki, aşaq. Sağ olun, təşəkkür edirəm. Minnətdarım sizə. Sağ olun. Real TV-də Azərbaycanın xalq artisti Azər Zeynalovun profili idi. Salamat qalın.